Hoş gördük hər kəsi, dəyərli izləyicilər. Deməli, bu günləri mən sizlərə Start-Stop knopkasının PTF relisi və 4 relinin köməkliyi ilə qoşulma sxemini göstərəcəm. Gördüyünüz kimi, mən öncədən kompüterdə belə bir sxem hazırlamışam. Bu PTF relisidir, duman faralarının relisidir, hansı ki, ötən videolarımızda başa salmışdım sizə bunu. Bu isə bizim 4 ayaqlı və 5 ayaqlı relilərimizdir. Burada sxemi belə çox göstərirəm, baxasınız. Deməli, burada şəkildə başa salım sizə. Burada plus 12 volt gəlir, üstə gəl 12 volt, yəni ki, müsbət siqnalizasiyadan gələndir. Bunu birbaşa siqnalizasiya olmasa akkumulyatora da qoşa bilərsiniz, amma birbaşa 12 volta da qoşa bilərsiniz akkumulyatora. Bu ona görədir ki, siqnalizasiyanı vurmamış bu sistem işlənməsin, kimsə gəlib knopkana basarsa da işə düşməsin, təhlükəsiz olsun. Deməli, gördüyünüz kimi burada relerin 3-cü ayağından, PTF relesinin 3-cü ayağından 12 volt minus və burada birləşir, bu relelərin 85 və 86 ayaqlarına gedir minus. Bunu qoşandan sonra, deməli, birbaşa daimi 12 volt akkumulyatordan gələn birinci relenin 87-ci ayağına və axırıncı relenin 87-ci ayağına birləşir. Burada yenə də gördüyünüz kimi axırıncı relələrdə, hansı ki 5 ayaqlı relə və 4 ayaqlı relənin, deməli 3-cü reli, buradan sayanda 1-2 3-cü relənin 87-ci ayağı ilə axırıncı relənin 85 ayağını birləşdiririk. Sonra deməli, birinci relenin 30 ayağından çıxış, gördüyünüz kimi, zajqaniya, yəni ki, 12 volt plus çıxışdır. Bu çıxış gedir zamokdan gələn toka, yəni ki, zamoku açmaq üçündür, açarı əvəz edir. Yəni, açarı açarkən zamoka tok gedən yerə qoşuruq, kəsib. Buradan, deməli, bu çıxışın bir üzü də birləşir, gedir ikinci relin 87A ayağına. Mən ötən videolarda bunu B deyirdim, üzr istəyirəm. Bu 87A ayağıdır. Fərqi yoxdur, yəni orta ayaqdır. Şəkildə də görsənir burada. Biraz yaxından görsədim. Deməli, buradan da birləşir və gedir axırıncı relərin 86-cı ayağına. Sonra bu relə ilə qoşulma qaydası qurtardı. 86-cı ayaqda isə burada yanında 4-cü ayağa gedir. PTF reləsində gördüyünüz kimi belə gəlir, bura qoşulur. Sonra isə keçək ikinci reləyə. İkinci relərin də bu ayaqla birləşməsi getdi. Üst 87-ci ayağa heç nə qoşulmur. İkinci relənin 30 ayağından gedir, üçüncü relənin 85 ayağına birləşir. Sonra ikinci relənin 85 ayağı burada çıxır, dinamodan gələn şnura birləşir, 12 volt plus. Yəni ki, maşın işə düşərkən start edə dayanır. Bu videonu, bu sistemi mənə sual vermişdilər. Mənim bizim kanalda ki, usta bu videoya baxın, görün bu necə qoşulub. Burada göstərirəm, yəni ki, bu formada qoşulur. Buradan da qurtardıq, keçək 3-cü reləmizə. 3-cü reləmizin, bayaq demişdim, 87-ci ayağı, axırıncı relənin 85 ayağı ilə birləşir. Deməli, 86-cı ayağından isə çıxır, ya ruşnikin minusuna qoşulur, ya da ki, tormozdan gələn minus 12 volta, yəni plus yox, minus 12 volta qoşulur. Sonra 30-cu ayaq, 3-cü reləyin 30-cu ayağı çıxır, gəlir burada start-stop knopkasına, düyməsinə qoşulur. Mən sizə indi bunu sxem şəkildə başa salım, sonra praktik olaraq göstərəcəm işlənmə qaydasında, mən artıq qoşmuşam onu. Deməli, buradan 3-cü relin 85 ayağı yenə də gəlir. Burada bunu bayaq bu reləyə də göstərmişdim. 30-cu ayağa birləşir. Axırıncı reləyə keçək. Axırıncı reləyin də 86-cı ayağı buradan göstərmişdim. Zajqaniya çıxışdı. Hansı ki, burada birləşmişdi. Burayla. Buradan da bu reləyə yenə də daim 12 voltun biri gəlirdi. Bunu da bu 3-cü reləyə başa salmışdım. Və buradan axırıncı relədən əsas olan start yerə çıxışdır, 12 volt çıxır, yəni ki, düyməni basarkən zamok asılır və 12 volt start yerə çıxış çıxır. İndi gəlin, mən sizə ətraflı başa salım.
Gördüyünüz kimi mən burada artıq qoşmuşam. Ötən videoda göstərmişdim bunu. Yəni hansı ki PTF reləsi bizdə yanmışdı. Ötən videolarımızda başa salmışdım. Ötən PTF reləsi yanmışdı. PTF reləsini biz 4 relə ilə əvəz etdik. Videolarımızı video səhifəmizə girib orada baxa bilərsiniz. Bu necə qoşulmuşdu. Bunu da videosunu çəkib göstərmişəm sizə. Deməli burada gördüyünüz kimi o sxem bayaq göstərdiyim sxemdəki kimi. Çünki burada şnurlar gördüyünüz kimi çoxdur. Burada biraz qarışıqlıqdır. Başa salsam da bu çünki burada heç nə anlaya bilməyəcəksiniz. Sxem şəklinə, sxemə bir də pauza edib baxa bilərsiniz orada. Ki necə işləyir? Mən indi sizə işləməyini göstərəcəm. Bizim zamokumuzu əvəz edir. İndi burada tam dəqiq göstərə bilməsəm də inşallah bir avtomobil gələr. Mən həmin avtomobildə sizə göstərəcəm necə işləməyini bunu. Burada çünki mühərrik işə düşməlidir. Generator işə düşərkən orada dinamodan gələn tok mənfiyə çevrilməlidir. Ona görə də burada o hissəni edə bilmirəm. Əllə göstərəcəm sizə sadəcə olaraq necə işləyir. Avtomobil gələrkən, avtomobilə qoşarkən də sizə göstərəcəm bunu başqa videoda da. Hələ ki, belə başa salım necə işləməyini. Gördüyünüz kimi burada bir lampa var. Bu lampa bizim zamoku əvəz edilir. Yəni ki, zajqanya gedən tokdur. Mən burada qoşmuşam şnurlarını, hansı ki çıxışlar. Sxemə baxa bilərsiniz. Burada düymə qoymuşam. Gördüyünüz kimi, biraz qaranlıq olduğuna tam görsənmir. Həqiqət görsənlər, burada düymə qoymuşam. Hansı ki, keçən videolarda göstərmişdim. Birləşməyən düymədir. Bez fiksasiya deyirlər buna. Sonra burada bizdə nə var? Ruçniki əvəz edən belə bir knopka var. Bu siqnalizaların knopkasıdır. Mən bunu istifadə etdim. Yəni ki, bu gördüyünüz kimi burada arxa tərəfə fikir verin. Burada deməli əlaqə kəsilir, birləşir. Bu bizim ruçniki və yaxud muftanı tormuzunda, tormuzdan gələn minusu əvəz edir. Sonra isə burada bizdə bir dənə də şnur var. Hansı ki, bu dinamodan gələn şnurdur. Sxemdə fikir verək. İkinci relənin 85 ayağından baxın, orada boz rəngdə yazılıbdır. Dinamodan gələn şnur. Və burada da ikinci relənin ayağından dinamodan gələn şnur. Biz bunu əllə idarə edəcəyik. Yəni ki, burada plus gördüyünüz kimi burada plus var. Mən plusa birləşdirəcəm bunu. Və burada bizdə belə bir motor var. Gördüyünüz kimi bu motoru mən start ilə əvəz qoşmuşam. İndi sizə göstərəcəm hamısı necə işləyir. Gəlin indi görək bu necə işləyir. Mən tək əllə çəkirəm. Yəni ki videonun çəkən yoxdur. Mən həm göstərəcəm, həm biraz çətin olsa da. Gördüyünüz kimi deməli burada bunların hamısını yaxına gətirdim ki, rahat olsun. Burada tormuz deməli, ruçnik dartılmamış vəziyyətdir. Yəni ki, massa ilə əlaqə kəsilir. Deməli, massanı əlaqəni kəsdik, mən bir əllə edirəm. Deməli, siqnalizanı bastıq, tok gəldi, yəni sistem gedi, avtomobilə oturduq. Tormuz hələ basılmayıb, baxın, aralıdır. Deməli, knopkanı basırıq. Zamok açıldı, gördüyünüz kimi hələ belə çəkim, zamok açıldı, motor fırlanmadı. Tormuzu buraxırıq, tormuzu basırıq, yəni ki, əlaqə yarandı və bir də düyməni basırıq. Gördüyünüz kimi motor fırlandı, işə düşəndən sonra, belə göstərdim, deməli, işə düşdü deyək ki, motor, yəni ki, burada avtomobil yoxdur deyə tam göstərə bilmirəm. Gördüyünüz kimi burada deməli, işə deyək ki, starter fırlandı, mühərrik işə düşdü və burada mənfi itir, burada müsbət yaranır. Eşidirsiniz də reləni, yəni ki, deyək ki, mühərrik işə düşdü, relənin səsinə fikir verin. İşə düşdü, mühərrik starter fırlandı, mühərrik işə düşdü, yəni işləyir, deyək ki, mühərrik işləyir və söndürərkən bir dəvə düyməni basırsınız, şıx söndü, deməli mühərrik söndü. Əgər burada müsbət daimi dursa, birbaşa bu düyməni sıxarkən, baxın, bu çox önəmli bir şnurdur. Yəni ki, bunu mütləq dinamaya qoşulmaq lazımdır.
deməli, gördüyünüz kimi buradan yenə də basırıq. Starter fırlanmır, yəni ki, baxın, yəni burada müsbət qalsa starter fırlanmır. Əgər burada mənfi olsa, starter fırlanır. Yəni starter fırlandı, bir də basıram, starter fırlandı, mühərrik işə düşdü, araladıq. Əgər burada, yenə də indi bu hissəsində başa salım, əgər burada bu müsbət yaranmasa, yəni ki, dinamo işə çönəcə bildiniz ki, burada zarekka gəlməlidir bu şunura, top gəlməlidir 12 volt. Gəlməsə, biz siz yenidən düyməni basası olsanız, mühərrik işləyə-işləyə starter işə düşər. Yəni, mühərrik işə düşəndən sonra bura tok yaranır. Burada relay funksiyasını öz yerinə yetirir ki, yəni siz söndürə biləsiniz maşını. Ha? Söndür. Yəni, bu formada bu işləyir. Burada tam göstərə bilməsəm də nə qədər anladınız bilmirəm. Yəqin ki, başa düşdünüz. Sxemin şəklində, əgər siz yığsanız, avtomobilə qoşun, yoxlayın. Kim necə yığdı, kimdən necə alındı, rəylərdə bildirin. Əgər sualınız varsa, sualınızı verin. Kanalımıza mütləq abunə olun. Çünki videolara baxış sayı çoxdur, amma abunə sayı çox azdır. Bilmirəm nəyə görədir. Bəlkə də başı çıxmayan var, başı çıxan var. Mən sizə göstərim necə etmək lazımdır bunu. Başdan başa salım bilməyənlər üçün. Əgər kimsə də abunə olmayıbsa da YouTube-a girərək bizim kanalı tapmaq üçün YouTube-da axtarış yerində Samir üstə yazırsınız. Axtarırsınız. Gördüyünüz kimi Samir üstə yazıb axtararkən birinci yerdə bizim kanal çıxır. Sonra keçirsiniz bizim keçid edirsiniz bizim kanala. Kanala gələndən sonra görürsünüz ki, burada sağ tərəfdə abunə ol söz yazılıb, qırmızı hərflə görürsünüz. Burada podpisatsa ola bilsin sizdə yaz. Salam, hörmətli izləyicilər. Ola bilsin ki, sizdə burada bu söz abunə ol sözüdür. Basırsınız bura, abunə olursunuz. Əgər siz qeydiyyatdan keçməyibsə də, deməli, abunə olmaq üçün qeydiyyatdan keçmək lazımdır. Qeydiyyatdan keçmək sizin çox vaxtınızı almaz. Ola bilsin ki, videolara baxıb abunə olmayanlar qeydiyyatdan keçməyənlərdir. Qeydiyyatdan keçin. Keçin ki, belə kanalı, bu kanalı olan videoları itirməyəsiniz. Yüklənən videolardan tez xəbəriniz olsun. Burada gördüyünüz kimi bizim başqa videolarımız da var. Hətta avtomobilə aid olmayan videolar da var. Hansı ki, LED 3D işıqların necə düzəlməsi, mühərriklər haqqında, elektrik haqqında. Burada bizim videoların birini seçirsiniz. Məsəl üçün, baxırıq. Hər hansı üsullasa da bizim videonu deyək ki, tapdınız. Videoya baxdınız. Bəzi baxırsınız, baxırıq ki, bəziləri videonu baxırlar və keçib gedirlər. Gördüyünüz kimi videoya burada cəmi cümü 27 like verilibdir. Bu like bizdə nəyə görədir? Bunu sizə başa salım. Gördüyünüz kimi like nə qədər çox olduqca bizim videolar, burada gördüyünüz kimi Samir Usta yazılıb. Samir Usta bu videolar axtarış yerində, birinci yerdə çıxır. Ona görə bizə videoları like etmək lazımdır. Burada bu videonun baxış sayı gördüyünüz kimi 141 nəfər baxıb, amma 27 nəfər like edib. Videoya baxandan sonra burada gördüyünüz kimi videonun altından yenə də burada həmən kimi abunə ol sözü var. Yəni podpisatsa ya da ki abunə ol sözü yazılır bura. Bura bunu basırsınız, abunə olursunuz. Əgər sizin qeydiyyatınız yoxdursa da bura tıklayarkən podpisatsa, burada sual verir ki abunə olmaq istəyirsiniz bu kanala. Abunə olmaq üçün kanala girin. Ola bilsin ki, bu videoya baxanların qeydiyyatdan keçməyib, ona görə də abunə ola bilmirlər. Burada yəni YT giriş düyməsini basırsınız. Əgər sizin Gmail poçt adresiniz varsa da o adresi yazıb girirsiniz. Və yaxud Gmail adresiniz yoxdursa da buradan qeydiyyat gələcək sizə. Yəni qeydiyyat düyməsini basırsınız. Əgər Gmail adresiniz varsa da Gmail adresi yazırsınız. Məndə sayt olduğu üçün mənim Gmail adresim belədir. Gmail adresimi yazıram. Məndə sayt var. aztuber.ru. Mən onun Gmail adresini işlədirəm. Deməli, giririk.